Ermənistan Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlanan növbəti hərbi təcavüzünə cavab olaraq, Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədilə vətən müharibəsinə başladı. Vətən müharibəsinin 44 gün ərzində müzəffər Azərbaycan ordusunun qazandığı qələbələr, xüsusilə Şuşanın düşmən əsarətindən qurtarılması, müharibənin taleyində həll edici rol oynadı. Ermənistan öz məğlubiyyətini etiraf etməsi isə kapitulyasiya ilə nəticələndi. Həm birinci, həm də ikinci Qarabağ müharibəsində Biləsuvar rayonundan olan qəhrəman oğullarımız da hərbi əməliyyatlarda misilsiz rəşadət nümayiş etdiriblər. 24 iyun 2001-ci ildə Biləsuvar rayonu Günəşli kəndində dünyaya göz açan, 2021-ci ilin oktyabrın 8-də Ağdara istiqamətində şəhid olan Teymur Abdullazadənin ad günündə onun adına bulaq istifadəyə verilib. Şəhidin ad günü ilk olaraq doğulduğu evdə anılıb. Biləsuvar rayon icra hakimiyyətinin, rayon hərbi komissarlığının nümayəndələri, kənd ictimaiyyətinin iştirakı ilə şəhidin ad gününə xatirə olaraq onun adına bulaq açılışı keçirilib. Bugün ad günüdür, əkizlərin ad günü 20 yaşları tamam olur. Şəhid ilə qazi oğlanlarımın ikisinin də ad günüdür. Nə deyim mən? Mən onlara heç nə deyə bilmərəm. Onlar elə bir oğul idi ki, şəhidliyə layiq oğul oldu, elə şəhid də oldu. Teymur şəhid oldu. Seymura Allah can sağlığı versin. Bizim fəxrimizdir Teymur. Xoşlamırdı təmtəraqlı məclisləri. Çox sevinirdi, sevinə-sevinə əskəriyə getdi, yola saldıq. Bugün onların ad günləridir. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. İkimiz bir xidmətə ekiz olmuşuq, ikimiz xidmətə bir gündə gedmişik. Oktyabr 16-sı səhər saat 5-də Abdullazay Teymur Faiq oğlu Ağdərə Sporçuna istiqamətində qəhrəmancasına şəhid oldu. Su qədər saf şəhidlərimiz bir daha yad edildikdən sonra vətən uğrunda həyatını qurban vermiş Teymurun ruhu dəfn edildiyi kənd məzarlığında da yad edilib. Bulaq kimi saf şəhidliyin və ad günün mübarək vətən oğlu. Şəmistan Fikrətli İlqar Mustafayev, Dünya TV.